Avropa İttifaqının genişlənməsi geostrateji zərurət. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Berlin'de Avropa İttifaqının Xarici İşlər Nazirlərinin iştirakı ilə blokun genişlənməsi və islahatlar məsələsinə həsr olunan konferansda belə deyib. Konferansda daha nələrin müzakirə olunduğunu Berlin'dən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Günay Məmmədovadan öyrənəcəyik. Günay, axşamınız xeyir olsun. Sizi də salamlayırıq efirimizdə və söz sizdədir, buyurun. Eşidirik. Salam, axşamınız xeyir. Bəli, Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock bugün bir sıra bəyanatlar verdi. O, Avropa İttifaqının fundamental islahatlara dair təkliflər verdiyini açıqladı. Bugün Avropanın xarici siyasət rəhbərlərinin Berlində keçirilən konferansında bildirdi ki, yeni ölkələrin planlaşdırılmış üzvlüyündən sonra belə təşkilatın fəaliyyət qabiliyyətini saxlamaq üçün dəyişikliklər eləmək lazımdır. Eyni zamanda Almaniyanın Xarici Siyasət İdarəsinin başçısı daxili blokadanın idarə olunmaz riskinə və Avropa İttifaqının 36 və ya daha çox üzvə qədər genişlənməsindən sonra onun səmərəliyinin azalmasına işarə elədi. Avropa İttifaqının onlarla yeni üzvü olsa institutlarımızın fəaliyyətinin davam etdirilməsini necə təmin edə bilərik deyə soruşdu və qarşıdakı illərdə bu sualın cavablandırılmasının vacibliyini qeyd elədi. Və Baerbock-un sözlərinə görə Avropa İttifaqı genişlənməsi onun avtomatik güclənməsi demək deyil və o belə bir ifadə də işlətdi ki, nəinki qurumun fasadını bəzəməliyik, həm də strukturunu gücləndirməliyik deyə bildirdi və Avropa İttifaqı ölkələrinin sayı təxminən 1/3 artarsa təşkilatın zirzəmidən damına qədər möhkəm bir quruluşa ehtiyacı var deyə əlavə elədi. Almaniya Xarici İşlər Naziri hesab edir ki, cəsarətli qərarlar vaxtıdır və Avropa İttifaqında daha çox qərarlar səs çoxluğu prinsipinə uyğun olaraq qəbul edilməlidir. Bundan əlavə, Avropa qanunvericiliyini pozan ölkələr tez bir zamanda cəzalandırmalıdır və Avropa İttifaqına daxil olmağı planlaşdıran dövlətlər təşkilat daxilində qərarların qəbulu proseslərinə daha tez inteqrasiya edilməlidir. Almaniyalı nazirin sözlərinə görə o belə bir prosesin mürəkkəbliyindən və uzunluğundan xəbərdardır. Lakin bu səylər zəruridir və mümkünsə 2024-cü ildən 2029-cu ilə qədər nəticələr olmalıdır. O, 2024-cü ilin birinci yarısında Belçikanın Avropa İttifaqına sədrliyi bilə konkret islahat planının müəyyən ediləcəyinə də ümid etdiyini bildirdi. Eyni zamanda bir daha Ukrayna və Moldovanı Avropa İttifaqına daxil olmaq imkanlarına əmin etdi. Avropanın ürəyi Kiyevlə döyünür deyə qeyd elədi və onu da qeyd edim ki, bu ölkələrlə yanaşı Avropa İttifaqı üzvlüyünə namizədlər Albaniya, Bosniya və Hersegovina, Montenegro, Serbiya, Şimali Makedoniya və Türkiyədir. Yeri gəlmişkən, Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan konferansda iştirak edirdi və konferans çərçivəsində bir sıra iki tərəfli görüşlər də keçirdi. Almaniya Xarici İşlər Nazirliyinin təşkil etdiyi Avropa Xarici İşlər Nazirlərinin konferansında Avropa İttifaqının tərkibində olan 17 ölkə həmçinin Ukrayna və Türkiyədə daxil olmaqla yaxın illərdə Avropa İttifaqına qoşulmaq istəyən dövlətlərin xarici işlər nazirləri iştirak edirdi və daha 11 ölkə xarici işlər nazirliklərində dövlət katibləri səviyyəsində təmsil olunurdu. Belə, Berlində bugün keçirilən konferans barədə mənim çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdə. Təşəkkür edirik Günay, ətraflı məlumat üçün. Çox sağ olun.